Alışveriş edərkən çoxumuz bonuslar qazanmaq istəyirik. Bunun üçün bəzən üzərimizdə müxtəlif endirim və bonus kartları gəzdirməli oluruq. Həmin kartlar nə qədər kiçik olsa da, bəzən özümüzlə götürmək yadımızdan çıxır. Rahat Kart App isə bu işi daha da rahat etdi. Artıq App Store və Play Store-a daxil olaraq, Rahat Kart App tətbiqini öz telefonunuza yükləyərək bonuslar qazanacaqsınız. Bunun üçün marketlərimizin kasalarında yerləşdirilən skanerə telefonunuzu yaxınlaşdırmağınız kifayət edəcək. Qazandığınız bonusları istənilən vaxt proqrama daxil olaraq, rahat marketlərdə xərcləyə bilərsiniz. Həmçinin Rahat Kart App vasitəsilə alış-veriş tarixçənizə baxa, ünvanlarımızı görə bütün endirim aksiyalarımızdan xəbərdar ola bilərsiniz. Rahat Kart App. Daha da rahat.